Bakının Sabunçu rayonunda məsciddə ölüm hadisəsi baş verib. Oxu az xəbər verir ki, hadisə axşam saatlarında rayonun Sabunçu qəsəbəsi, Əfəndiyev küçəsi 15 ünvanında yerləşən Cümə məscidində olub. Belə ki, 2000-ci il təvəllüdlü Masızadə Müstəqim Pənahoğlu oktyabrın 9-unda axşam saatlarında məsciddə elektrik çaydanını götürən zaman çaydanın elektrik hissəsi açıq olub. Ehtiyatsızlıqdan çaydanın elektrik hissəsindən tutan Məsizadəni cərəyan vurub. Nəticədə o hadisə yerində ölüb. Faktla bağlı araşdırma aparılır.